Gəncə hadisələrinə görə həbs olunanlardan daha 8 nəfərin məhkəməsi başa çatıb. Sentyabrın 30-da Sabunçu rayon məhkəməsinin binasında Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimləri mühakimə olunanlardan 4-ünə 5 ildən 15 ilə qədər cəza kəsib. 4 nəfər isə azadlığa buraxılıb. Azadlığa buraxılanlar Şahin Verdiyev, Elmir Hüseynzadə, Vüqar Yusifov, Emil Məmmədovdur. İş üzrə təqsirləndirilən Bəkrəm Əliyev 15 il, Həbib Qurbanov 8 il, Mirzə Hüseynov 5 il, Asif Cavadov 5 il müddətinə azadlıqdan məhrum ediliblər. Əvvəla bugünkü məhkəmə prosesindən bağlı deyim ki, bu günləri Gəncə işi ilə bağlı sonuncu qrupun deməli birinci instansiyada Sabunçu rayon məhkəməsinin binasında Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü oxundu və 4 nəfər məhkəmə zalından azadlığa buraxıldı. Biz olan adları deyəcəm sizə, yəni şu maraqlı tərəfi oldu ki, indiyə qədər onlara sürülən ittihamlar, dövlət orqanları tərəfindən, başda prezident aparatı olmaqla, prokurorluq tərəfindən irəli sürülən ittihamlar, belə deyək ki, həmin ittiham aktından götürüldü və bir sıra maddələrlə bağlı həmin şəxslərə bəraət verildi. Mən istəyirəm birinci bura diqqət çəkək ki, təsəvvür edin ki, biz bir ildən çox bunları deyirik, bizi eşitmirlər, bu insanları terrorçu, nə bilim, başqa adlar verib cinayət kimi təqdim edirlər. Amma bu günləri məhkəmə bu şəxslərlə bağlı irəli sürülən bir sıra maddələri, xüsusən deməli, adam öldürməyi ilə bağlı, silahla bağlı maddələri götürdü və belə deyək ki, bir sıra maddələrlə bağlı bu insanlara bəraət verdi və cəzalar azaldıldı. 4 nəfər məhkəmə zalına azadlığa buraxıldı. Kimlərdir bunlar? Elmir Hüseynzadə məhkəmə zalına azadlığa buraxıldı. Deməli, Elmir Hüseynzadə, Şahin Verdiyi, daha sonra Vüqar Yusufov və bir nəfər də deməli oldu. Məhkəmə zalına azadlığa buraxıldı bu insanlar, 4 nəfər buraxıldı. Ancaq çox təəssüf ki, digər 4 nəfərə qarşı deməli bu məhkəmə hökmü oldu və biz hesab edirik ki, bu hökmlər ədalətsiz oldu. Çünki onların əməllərinə adekvat olmadı. Xüsusən Bəkrəm Əliyev 15 il müddət azadlıqdan məhrum edildi. Eyni zamanda Həbib Qurbanov 8 il müddət azadlıqdan məhrum edildi. Mirzə adlı digər təqsirlənən şəxs isə 5 il müddət azadlıqdan məhrum edildi. Yəni məhkəmə bir tərəfdən bəzi hissələrlə bağlı bəraət verdi, ədalətli qərar çıxartdı, amma çox təəssüf ki, bu qədər ədalətli olmadı. Yəni belə deyək ki, natamam oldu bugünkü məhkəmə qərarında. Amma ən azından 4 nəfər məhkəmə zalından azadlığa buraxıldı. Deməli çox maraqlıdır ki, həmin şəxslərlə bağlı prokurorluq 5 ildən 9-da qədər iş istəmişdir. Və yeri gəlmişəm, 4-cü şəxsə Emin Məmmədovdur. Bilirsiniz ki, o 7 ilə çatmamışdı və o da deməli məhkəmə zalına azadlığa buraxıldı. Bu məsələn bir tərəfi, ikinci tərəfdən deməli Aykan xanımın sualla bağlı bildirək ki, biz nə gözlədik? Əslində, bugünkü məhkəmə prosesi bir daha onu göstərdi ki, Gəncə işi doğrudan da başdan ayağa saxta və quramadır. Burada irəli sürülən ittihamlar əsassızdır. Bugünlərə 4 nəfərin məhkəmə zalından bəraət alıb azadlığa çıxması bu dediklərimizi bir daha sübut elədi. Amma çox təəssüflər olsun ki, bu hamıya şamil olunmur. Hal-hazırda bilirsiniz ki, xeyli sayıda deməli Gəncə işi ilə bağlı həbs olunan məhbuslar həbsxanadadır və onlar haqq etmədiyi cəzanı çəkirlər. Hələ digər qrupun məhkəməsi gələn il fevral ayında başlayacaq. Yəni söhbət nədən gedir? Söhbət ondan gedir ki, çox təəssüf olsun ki, bu günlər Azərbaycan reallığında cinayət törətməyən insanlar həbsdədir. Bugün Azərbaycan həbsxanalarında çox sayda siyasi məhbuslar var. Gəncə məhbusları da həmin siyasi məhbusların bir hissəsidir. Əslində mən həm də düşünürəm ki, bugünkü məhkəmədə bu yumşalmalar dünənləri Eşqin Quliyevin deməli ölümü ilə bağlıdır. Biraz da konkretlik onun öldürülməsi ilə bağlıdır. Və artıq hakimiyyət fərqindədir ki, Aydın Qurbanov, Eşqin Quliyev, yəni həbsxanada ölüb, dünyasını dəyişir, məhz onların apardığı bu yaratma siyasətin, o insan, qeyri-insani münasibətin nəticəsi olaraq bu insanlar deməli dünyasını dəyişir. Bu arta bilər. Yer gəlmişkən bu günləri məhkəmə zalına azadlığa buraxan Şahin Verdiyev də kasıb insanlardır, imkanı olmayan insanlardır və belə deyək ki, məhz budur ki, o insanlar vaxtında normal müalicə oluna bilməyiblər və öz ölümü ilə digər insanların da belə deyək ki, azadlığına yol açdı, belə deyək ki, demək mümkünsə. Hatırlayırsınızsə, Aydın Qurbanovun ölümündən sonra Əlifət Dünyatov azadlığa buraxılmışdı və bu da həmin səsindən təşkil. Deməli, bu insanlarla bağlı, mən bayaq qeyd etdim, bir sıra maddələr xitam verildi. Bəzi maddələr də həmin şəxslərə bəraət verildi. Toplamda isə o şəxslərin bir sıra cəzaları çəkdiyinə görə
və prosedur qanunvericiliyinin tələblərinə uyğun olaraq məhkəmə zamanında buraxıldı. Yəqin ki, imtirazlı üzvlər də məhkəmə zalından çıxacaqlar.